Assalamu alaikum sabahlaşla. Hazır biz serb dersimizden üçüncü dersini okuyumuz. Biz ilgirk saatlik dersimizde taksimul esma ve taksimul efal isminin kısımları ve piyelinin kısımları ile tanışmış kaydık. Biz bugünkü dersimizde el-i'lal vel-ibdal hakkında toktulumuz. El-i'lal vel-ibdal degen bu mezmun serb derslerde bir kadar mürekkep mezmun. Şunun için köpüncü serb kitaplarda bunu kitabının ahirine keltirdi. Ama ben bunu kitabının ki mukaddimesine yani beşik verdim. Ne mi üçün degen de biz kitabının ahirine bir poğucu boğan mezmunlarda i'lal, ibdal degen sözü köp işletimiz ve köp işaret kılımız. Bu vakit sile bu ne mi doğu deyip düşünemeyi kalırsa şunun için bir kadar mürekkep olsun biz bunu bir kadar ihtimlap asallaştırıp kitabının beşiğe verdik. Onda olsa biz dersimizi başlasak el-i'lal vel-ibdal. Bismillahirrahmanirrahim. Mukaddime fil-i'lal vel-ibdal. İ'lal ve ibdal doğrusu mukaddime. Şimdi bu i'lal ve ibdal degen nime degen de biz bunu kıskıcı bir düşünüp ötsek i'lal degenin asli manisi kesel yetti, kesel oldu, kesel kış degen manilerde keledi. Şimdi bunun morfologiyadaki yani serif ilmedeki manisi el-i'lal degenimiz kesel harfni olmoshtirish degan ma'noda. Kesel harfni qanday qilish? Olmoshtirish degan ma'noda. Masalan, qala desam, qala desam, bu qaysi xil o'lchamda, bu o'lchim qaysi desa, fa'ala deymiz. Bu qala desak, fa'ala desak tushmaydi bu o'lchamga desak, bu qalaning asosi nima edi? Qa va la. Qa va la fa'ala. Endi tushdimi? Tushdi. Bu qala əsas nəmikən qəvələ ekan. Nimbob qala oqan desə, bu qəvələ kesel hərf. Kesel hərfə qəvələdəki vo kesel hərf. Bu vo kesel hərf hərəkətli. Kesel hərf deyilən qada qılanmaydı, hərəkətini götürə bilməydi. Şunun üçün biz bunu nəmə qıldıq? Sukun qıldıq, nə oldu? Qəvələ oldu. Bu qəvələ kesel hərf hərəkətsiz oldu zivər olub qalsa, nəmə gözgərtimiz? Əlib gözgərtdik. Şunun üçün nə oldu? Qala oldu deyib özgərtdik. Demək, yığıb etqə vaxtımızda bu yerdəki vo nəmi gözgərtdik? Əlib gözgərtdik. Mana bu yerdəki vo deyilən kesel hərfini əlib gözgərtdik və kesel hərfini özgərtdik deyə atılırdı. İ'lal deyə atılırdı. Mana biz bunu nə deyimiz? İ'lal deyə atayımız. Am ibdal deyilən nəmi desə, ibdal deyilənimiz bunu almashtırış deyən gəp. Amma bu kesel hərfini emas. Qanda hərfini deyəndə ərəb dilində bəzi sözləri tələffüz qilish qiyin olub qaldı. Nəmi üçün? Şu sözdəki məlum hərf tipəyli. Ana şu qiyinlikka tosalgı boğan sözünü biz asan tələffüz qılğan hərfə qanda qılımız almashtırırız. Yani tələffüz qılış qiyin boğan sözlərdəki şu qiyinlikka səbəb boğan hərfni başqa bir hərfə qanda qılımız almashtırırız. Mana biz bunu atayımız ibdal deyə atayımız. Məsələn sabara səbir qıldı deyən gəl. Bunun ölçümü qaysı? Fa'ala. Fa'ala ölçümü. Әмді, біз бұны ифта'ала бабыға кәсек, ифта'ала бабыға кәсек, бұз са-бәра, фа'алада, фәнің тоғыз кілдіға әріп қайсы, са. Айның барабыр кілдіға әріп жоу, бә. Ламның барабыр кілдіға әріп жоу, ра. Әмді бұ ифта'алада, фәдің үлгірі бір неме арты қопту, әліп. Онда оса, саттың үлгірі біз әліптің бірін арты қылымыз. Onun deyir ki, fə deyin ki, tədin birisi üçün artı qopdu. Onda olsa biz şu fənin udulduki sat deyin ki, bir kiçik tədin qanda qılımız artı qılımız. Ne oldu? İstabara oldu. Demek ki, hazır istabara, iftə'ala babı qanda qıldı, üçdü, yani mas geldi. İstabara, iftə'ala. Yani istabara da baqılı, istabara. Bu qin. Ne üçün? Çünkü sat deyin halkımdan çıxdığın çoğun hərim. Amma təcu, tılının uçudun çıxdığın kiçik hərim. İstabara. Bu tələffüzsüz qılış sal qiyin. Endi onda biz qanda qılımız deyəndə biz bu yerdəki kiçik tani sat qoxşaş çoğun tagi qanda qılımız almashtırırız. İstabara, istabara endi bunu tələffüz qılmaq asan. Demək mana bu yerdə tələffüz qiyin bolğanlıq üçün tə hərfini çoğun tagi qanda qıldıq, almashtırdıq. Mana biz bunu deyib ataymız ibdal deyib ataymız. Şunun üçün iftala babının kəgən istabara bunun əsas nimi o istabara. Bəyədəki kiçik tə tələffüzü asan bölüşü üçün qanda qılğan, almashtırılğan deyimiz. Mana bu ibdal. Həm də biz dərsimiz kirsək, Bismillahirrahmanirrahim. Əl-ibdal, ibdal deyinimiz
هو تغيير حرف بحرف آخر للمناسبة في النطق. Deydu, ibdal deganimiz u nutqda munosib bo'lishi uchun bir harfni yana bir harfga almashtirish deydi. Biz baytni tushundik. Masalan, istabara. Aslisi nima? Wal aslu istabara ala vazni ifta'ala. Ifta'ala o'lchamiga asosan istabara aslisi. Endi buning qoidasi bormi? Baytni qanday qilib istabarani istabaraga o'zgartirdik, cho'ntaga o'zgartirdik. Buning bir muhim qoidasi bormi? Albatta buningki qoidasi bor. U qaysi deganda ba'du mawadi'il ibdal. Bir qism ibdalning qoidi va bir qism ibdalning o'rinlari, ya'ni ibdal qiladigan o'zgarishga tegishli bo'lgan o'rinlar. U qaysi deganda qoida. Birinchisi, diqqat. Idza kanat fa'u ifta'ala va ma tasarrafa minha sadan badan ta'an za'an tuqlabu ta'u ifta'ala ta'an litunasiba ma qablaha. Agar ifta'alaning fa'si İftə'alənin fəsi deyən ki, İftə'alə babıdır ki, əgən, İftə'alə ölçümdür ki, əgən, piyilinin ki, müşu, fənin barabirdir ki, hərfi. Xuddi bəyətdən ki, istabərə deyən qoxşıqan. Yəni, istabərənin fənin barabirdir ki, hərfi qaysi, sad. Müşunun qoxşıqan, fənin barabirdir ki, hərfi, və mə təsarrafa minhə, və onudun türləngindən, deyən ki, o, İftə'alənin fiyalı muzarisi olsun, ism faili olsun, şunudun çıqqan, Birininki fəsinin bərabirdəki hərfi sa tulab qasa, xuddi istabara deyən qoxşıqan. Da tulab qasa, ta ulab qasa, za ulab qasa, fənin bərabirdəki hərfi tuqləbu təv iftə'alə ta'ən. İftə'alənin təsi çox tağa özgərətlindir, almaşdırılıdır, litunəsibə mə qabləhə. İlgirki hərfkə mas buluşu üçün dedi. Mən bayatın düşündüyü günü şu, məsələn, istabara desək, iftə'alə ölçümü də bunun ki, iftə'alənin fəsi deyəni şu fənin bərabirlik hərfi. İftə'alə, istabara, fənin bərabirlik hərfi qaysi, sat. Yəni, əgər şu fənin bərabirlik hərfi sat olab qalsa, ya ki, dat olab qalsa, id, tarabə deyən qoxşıqan. Ya ki, çox ta olab qalsa, ya ki, za olab qalsa, əmdə iftə'alənin fədin kin kərib, Boğan tənin təni çox təqə almaşdırırız. Xuddi istəbəradiki təni çox təqə almaşdırıqandək. Fənəqulu fi iftə'alə minə darb. Şunun üçün deyimiz, darbdən çıqqan iftə'alədə, yəni darb digən bu məsələrin iftə'alə qında çıxıdı, id-tərabə çıxıdı, id-tərabə. İz-tərabə bu mu? Fənin bərabirlik hərfi dad boğa çıxa, bu qaydəqə əsasən, belədik ki, fənin keynin kəyən təni, Çox təqiq qanaqlımız, almaşdırımız nə oldu? İv parabə oldu. İv parabə. İkiləndi, tərvidə deyəm məndə. Əslisi nəmə o? İv tərabə, kiçik təvələn. Zulmədən çıqqan iftə'alə deyimiz, iz taləmə deyimiz. Bunu da əslisi nəmətdir? İz tələmə. İftə'alə deyəm, kiçik tə. Şunlə qoşu, bu incə kiçik təkiliş gəlir. Amma bunun fəyənin bərabirdik hərfini zaub qağa çıqa, Bu, kiçik tənimiqə özgərtdik, çox dağı özgərtdik. Mənə bu, birinci qayda. Yəni, iftə'alə babidik əgən piyilinin fənin bərabirlikə hərbi sad, dad, ta, za olab qalsa, iftə'alənin, yəni təsi, fədinkin əgən kiçik təni çox dağı qanaqlımız almışdırırız. Mənə bu, birinci qayda. İkinci qayda, İzə kənət fəv iftə'alə dəllən zəyin Dələn, əgər iftə'alənin fəsi, yəni fənin bərabirdir ki, hərfi dəllab qasa, zəvləb qasa, dəllab qasa, iftə'alənin təsi dalğalmaşdırılır. Məsələn, zəhridin iftə'alə qəmək qıdır, zədin ilgiri əlifdən bir nəkilimiz, zədin ikinci o tədin bir nəkilimiz. Bu oldu? İz təhərə oldu. Əmdi, iftə'alə nə kəsək? İftə'alə. Bu yədə, fənin bərabirlik hərfi nəyək? Zəkin. Buna fənin bərabirlik hərfi zəkin. Fənin bərabirlik hərfi zəvq qasxanda qılıbdıq? Təni dalğız gərtibdıq. Onda olsunun buludu. İz təhərə, iz dəhərə oldu. İz dəhərə. Əmdi, kitablarda iz dəhərə dəb gələdi.
nedir kelmaydı? İztihara deb kelmaydı. Ama bunun əsası nima? İztihara. Fenaqul deyimiz zəhrdən çıxan iftalada izdahara deyimiz əsası nima? İztihara. Üçüncüsü İza kanat fa iftala agar iftalanın fa'si yani fa'nın barabirdeki harfi vo olab qalsa yoki ya olab qalsa bu vo yoki ya nima o'zgartiriladi o ta o'zgartiriladi va iftalanın ta'sigacha idgham qilinadi bu mana degan gap deydi agar iftalanın fa'sini bo'lib qalsa vo olab qalsa yoki shu ya olab qalsa masalan va sala desek biz bunu iftala babiga kelsak qana qilamiz vodni ilgari alifdan bir ortiq qilamiz ya'ni birinchi harfdan ilgari alifdan bir ortiq qilamiz uningdan keyin kichik ta'dir bir ortiq qilamiz iv ta sala iftala o'lchamiga tushdi iftala ala dedik endi bu yerda voning barobarlik harfi nima ya'ni fa'ning barobarlik harfi nima vo endi fa'ning barobarlik harfi vo bo'lsa nima o'zgartirdik ta'ga o'zgartiramiz unda o'sini bo'ldi İki dağla tavuk kaldı. Bunu kanda kılımız? İdgam kılımız. Ne oldu? İttasala oldu. İttasala. Bana mı şunun okşası çıkıdı? İttasala'nın esası ne mi? İttasala. Kaydedi. Eğer iftalanın fesi, yani fenin beraberlik harfi, ve obkasa. Evet, hemen şöyle gündük. Ya ki ya obkasa, kulibet hâzihil vav, evliya, ta'an ve udgimet fi ta iftala ve iftalanın fesi kana kıldı idgam kılındı deydi. Şunun için deyimiz vaslıdan çıkan iftalada ittasala deyimiz. Esasını bitti iutasala. Ve yasırdan çıkan iftalada deyimiz ittasara deyimiz. Esasını bitti itasara. Yasara şunda o yasara oğandıkken yadın ilgir elifle artıklımız yadın ikinci o ten artıklımız itasara olurdu. Hem de fena odulası gelip yavup ağaçka bunu tərk özgərtdik. Onun olduğu için özünün təsir xana qıldıq, idğam qıldıq, ittəsara ol dediyimiz. Mana bu, ibdalınki qaydları. Əmdi, i'lal. İ'lal deyən nəmə edirsə, biz bunu bəyətdə qısqı çöndürdük. İ'lal deyənimiz, o, təğiyyirun yəhdutu fi harful illə bi qalbihə, əv təskilihə, əv həzfihə deyil. İ'lal deyənimiz, o, hərfi illətdə, o hərfi illətini almaşdırış ilən, yoki sukun qilish bilan yoki tashlash bilan yuz beradigan bir o'zgartish deydi. Ya'ni harf bilan yuz beradigan bir xil o'zgartish, ya'lol degan gap. Qanda yuz harf bilan yuz beradigan o'zgartish degan gap, yoki uni boshqa bir harfga almashtiramiz, yoki u kesal harfni sukun qilamiz, yoki u kesal harfni qanday qilamiz, tashlaymiz. Masalan, qala. Men buni baytni tushundim shundaqo, qala. Asosi nima? Qavala. Biz bunundaki kesel harfini qana qıldıq? Hərəkət boğaçqa, aldı zor boğaçqa əlif gözərtdik. Qala oldu. Demək biz bu yerdəki kesel harfini qana qıldıq? Almaşdırdıq. Başqa bir hərfə almaşdırdıq. Mana biz bunu indi atayımız el-i'lal bil qalb. Almaşdırış bilan i'lallaş deyə atayımız. Deydi? Huruful lati yahdutu fiha el-i'lal. Am i'lal yüz birdən hərflər qaysa. Yəni biz harfi illə harfi la deyimiz. Ana şu illat ya'ni kesal qilish yuz beradigan harflar qaysisi 3. Biz buni kesal harflar deb ataymiz. Alif, vo, ya. Ba'zi ularda hamza muchu o'rtoqlashadi. Va tashtarikul hamza ma'a hadhihi al-huruf fi ba'd al-mawadi'. Bu harflar bilan hamza bir qism o'rinlarda qana qiladi o'rtoq bo'ladi. Ya'ni undimi illallash yuz beradigan ayt az o'rinlarda. Endi bu illallashning qoidasi va mo'jizasi albatta bor. Masalan, birinchisi idza taharraka harful illa وانفتح ما قبلها يقلب الفا قرانا بايتا قايده شو قالنا اساس نمت قوالا امدي بيدا بز بايتا قايده ديگندك هر بيلت حركتلك بولاب اونون алды زبر اوسا يعني بيدا قوالا دي و قاندا حركتلك يعني زبر билан حركتلك اونون алдыдагы قاپچو زبر мында оқса кандай кылаттык алиф кызгартыбыздын болду قала болду يعني мына бу биринчи кайда дейди agar harf illat harakatlik bo'lsa va fataha ma qabla va unundan keyin ilgirki harf zivar bo'lsa xuddi qavala deganga o'xshash yo'q qulab alifan bu kesil harf nima o'zgartiriladi alif o'zgartiriladi buning bir sharti bor bi sharti alla yakuna ma ba'dahu sakina unundan keyin kenasini sokin bo'lmaslik sharti bilan endi bu qoida pilgrim xos qoida emas ism nima qanda
buradan kaydı. Mesela hayatun desem isim şunda o hayatun. Hem de bu hayatun biz dedik kesel harf hareketlik olsa. Bu hayatun da yakında hareketlik zıvar hayatun. Hem de yadın ilgir kinesini mu zıvar ha. Demek kaydı değil düştü. Lakin bunun da şart tepilmedi. Şart limitte bu kisel harften keyingi harf sukun bo'lmasi kerak. Ama bu yerda hayatunda ya dinki alif qanda sukun. Shuning uchun bu yerdagi kisel harf bo'lgan ya'ni qanda qilmaymiz? I'lollamaymiz. Ya'ni boshqa bir harf qanda qilmaymiz? O'zgartmaymiz. Deydi, bi sharati alla yakuna ma ba'dahu sakina. U kisel harften keyingi narsa sokin bo'lmaslik shart bo'ladi degan gap shu. Masalan endi qala desak asosini mu qavala. Bu qavala da kesel harf harakatlandi. Bu kesel harfdan ilgiriki qaf harfi zivar bo'ldi. Shuning uchun bu nima o'zgartdik? Alif o'zgartdik. Nima bo'ldi? Qala bo'ldi. Ba'a asosini mu baya'a. Xafa asosini mu xawifa. Va fi kulli hadhihi al-amsala endi bu qala ba'a xawifa degan hamma misollarda taharraka harful alla. Ya'ni aslida qavala baya'a xawifa degan bu aslida harfli qanday bo'ldi? Harakatlik bo'ldi. Va infataha ma qablaha va u harakat harflardan ilgir harf zivar bo'ldi. Masalan qavalada qob zivar, baya'ada ba zivar, xawifada kha zivar zivar bo'ldi. Shuning uchun faquli ba alifan. Shuning uchun qanday bo'ldi? Alifga almashtirildi. Bu kesal harf alifga almashtirildi. Mana biz buni deb ataymiz va yusamma zalika i'lalan bil qalb. Bu almashtirishdan ilalloh deb ataladi. Chunki biz kesal harfni boshqa bir harfga qanday qildik? Almashtirdik. Mana bu i'lolning birinchi qoidasi. Am i'lolning ikkinchi qoidasi idza taharraka harful illa. Kesal harf harakatlik bo'lsa va jaa qablahu harfun sahihun sakinun. Am u kesal harfdan ilgiri sahih sukunli harf kelgan bo'lsa, bu harakat, ya'ni kesal harfning harakati sahih sukunli harfga yotkiladi, almashtiriladi. Masalan, qala asosi mu qavala. Amda buni fe'l mudoris qaysi? Yaqulu. Bu yaqulning o'lchami qaysi? Yaf'ulu. Bu yaqulu, yaf'ul tushmadi bu desa, bu yaqulning asosi nima? Yaq'ulu. Yaq'ulu. Yaf'ulu. Endi tushdimi? Tushdi. Chunki yaqulning asosi shu yaqulu. Yaq'ulu. Endi bu hazır kaydı biz degende eğer kesel harf hareketlik olsa. Endi bir yerdeki yakuluduk bu kanda hareketlik. Bu kesel harften ilgir kegen sahih harf sukulluk. Yani kaf kanda sukulluk. Yak vulu. Bana bu şunu dek kesel harf hareketlik. Kesel harften ilgir kegen sahih harf hareketsiz bu kasa. Bu kesel harften hareketi nimi kalmaştırılırdı? İlgiristiki sukulluk sahih harf kalmaştırılırdı. Şunun için yak vulu. Yaqulu bo'lgan, ya'ni pash harfni qop qalmashtirib qo'ydik. Bu kesal harf sukun holatda qolib qoldi, yaqulu bo'ldi deymiz. Shunga idza taharraka harful illa, ya'ni kesal harf harakatlik bo'lsa va uning ilgiri sahih sukunli harf kelsa, jazman bu harakat sahih sukunga, ya'ni sahih sukunli harf qanday qilinadi? Almashtiriladi. Masalan, yaqulu da uning asosi nima? Yaqulu. Yabi'u deganda bu asosi mu yab yi'u qarasak yab yi'u dema ya degan bu kesal harf yi'u deb zirvlan harakatlik bu ya ilgir kelgan ba sahih harf sukun yab yi'u fa fi hadayn al misalayn bu ikki misalda harf illat harakatlik bo'ldi yab yi'u yaq vulu ya'ni vo pashlan harakatlik ya zirvlan harakatlik va unundan ilgiri sukunli sahih harf keldi shuning uchun nuqilat harakatul mu'tal kesel harfning harakati sahih sukunga sahih sukunli harfga almashtirildi. Buni biz deb ataymiz o'ysam mada i'lalan bit taskin. Sukun bilan i'lollash ataymiz. Kesal harfni qanday qildik? Sukunladik. Endi bu yerda izoh shaklida bir qoida bor. Idza taharraka harful illa. Agar harf illat zivar bilan bil fath, zivar bilan harakatlik bo'lsa. Harf illat bilan zivar bilan harakatlik bo'lsa, onundan ilgiri sahih sukunli harf kelgan bo'lsa, bu kesal harfning harakati sahih sukunli harfga qanday qiladi? O'zgartiriladi.
Anandan kin hərflər əlif küçü almaşdırılıdı. Bu mu da deyən gəp? Məsələn, əfələ ölçümü də qamidin çıxarsa qanaqlımız əq və mə əfələ oldu. Əq və mə. Əq və mə əfələ. Çüşdü mü o? Çüşdü. Əmdi. Bədik əq və mə deyən bu kesəl hərif və qanda zivər olan hərəkətlik. Yəni kesəl hərif zivər olan hərəkətlik. Bu olsa, bu kesəl hərifdən ilgir kəkən hərif sükun bu olsa deyən. Yəni bu kesəl hərifdən ilgir kəkən səhih hərif bu olan qaf sükun. Qaydı güçlü. Qanda qılımız bu səhih hərifkə kesəl hərifdən hərəkət etbirimiz. Onun deyin ki, bu kesəl hərifdən nəmə gözgərtimiz? Əlif gözgərtimiz. Nəmə oldu? Aqamə oldu. Aqamə. Şunun üçün bu pil aqamə. Əsəsini bu aqvamə. Deydu, əgər hərfi ilə zövər olan hərəkətlik bolsa və onu da ilgirə səhiy sukunluq hərəb kəgən bolsa, bu kisəlinin hərəkəti səhiy sukunluq hərəb kə almaşdırılıdır, özgərtilinudur, yötkünlüdür və hərf illətinin özü əlif qıçı özgərtilinudur. Məsələn, əqamə, əsisnimu əqvəmə, əfələ ölçümü də. Hərf illət nə bilən hərəkətlik oldu bir yədə zövər olan, əqvəmə, vo nə bilən zövər olan. Və o hərf illətin ilgiri səhiy sukunluq hərəb gəldi, yəni əqvəmədəki qab səhiy sukunluq. Şunun üçün bir yədə ki, hərəkət, yəni zövər hərəkəti səhiy hərəb kə özgərtildi, yəni almaşdırıldı. Şunun üçün andın ki, vo nəmə özgərtildi, əlif özgərtildi, nə oldu? Əqamə oldu. Və onun oxşaş yaxaf. Yaxaf mövzumu çox şunun oxşaş. Əsas nəmə yaxvəfu. Bəyədi ki, vəfu deyən ki, vo zivər olan hərəkət buldu. Onun da ilgir ki, əgər xa hərib ki, sukunluq gəldi. Səhi hərib ki, bu kisəl hərəbini gərkətini əbbədik. Onun da ki, biz bu kisəl hərəbini əlib qazıqa özgərtdik, yaxaf buldu. Üçüncüsü, İzə tətarrafə, tətarrafə deyən ki, axırda kəsə deyən ki, əgər axırda kəsə hərfi illət, cəəfin nəhəyə də biz qoydum, yəni hərf illət axırda kəsə, bir sözünün axırda kəsə, bədə əlifin zəidə, yəni artıq əlifdən, yəni məsdərdən, köpüncə halətdə məsdərinin əlifidin kin kəsə, bu kəsə hərf nəmə gözgərtilmədə həmzəyə. Məsələn, dəə, əsəsini mu, dəə, və, pə, ələ ölçümüdə. Bunun da məsdər qanda çıxıdı, dəədin, duavun çıxıdı, duavun. Dualın ölçümüdə. Əmdə bu duavun, bəyədəki və qanda kisələrib. Bu kisələrib nədə gəldi sözünün axırdı gəldi. Dəl qaydı digən yoxşan. Yəni kisələrib sözünün axırdı kəsə, şundaqla sözünün axırdı gəlib, nəmədin kin kəsə, artıq əlifdin kin kəsə dedik. Yəni bəyədəki duaun dedik ki, mana bu artıq əlifdin kin çox gəldi. Qaydı güçüşdü. Qanda qılımız bu kisələribini həmizə gözgərdimiz. Nə oldu? Duaun oldu. Uşunun oxşaş. Qayta, İzə tətarrafə harf-ül illə bə'də əlifin zəidə. Hərfi illət axırda artıq əlifdin kin kəsə həmzə gözgərtilinudu. Məsələn, duaun, əsisnimu duavun. Bədik bu, axırda artıq əlifdin kin kəgəllik üçün həmzə gözgərtilinudu, duaun bol dediyimiz. Binaun, əsisnimu binayun. İştiraun, əsisnimu iştirayun. Bu iki listimu, ya, hərfi illət axırda artıq əlifdin kin kəgəllik üçün bunu biz həmzə gözgərtdik deyimiz. 4-cü qaydə. Həmdi biz 4-cü qaydını aldı ilə iğza kibir üçün öpəsək. 2 dənə həmzə bir yerdə kəp qalsa. Məsələn, ma şəkildə. Bunun ikincisini mu? Sukun. Ə. Bu şəkildə. Bunda o qaz qadan qılamız deyəndə, ikincisi, yəni sukunluq həmzini mət hərb gözgərtimiz. Nə buludu? Ə oludu. Həm də bu mət hərbini bəyədə ə dəb zivar qılğan mət gözgərtdik. Bunu u, i dəb pəş, yəki zir qılğan mət küçü olursa, ilgir istiki həmzə nə mu qılğan bolsa, şunu gözgərtimiz. Ə oğan bolsa, ə oludu. U oğan bolsa, u oludu. İ oğan bolsa, i oludu. Bunu şuna anlamı o. Həm də qaydı qarısaq. Dördüncüsü, İzəcdəmə həmzətən, işki həmzə bir yədə kəp qasa, və thəniyə minihumə səkinə, onundan ikincisi sakinə qasa, qulibətü səkinə harfumət min cinsi hərəkəti mə qabləhə. Bu, sakinlik həmzə, məd hərfəgi özgərtilinudu, min cinsi hərəkəti mə qabləhə.
ilgirkisinin hareketinin cinsinden boğan met harfi özgertiladı. Yani ilgirisdeki zuvar okulgan bolsa peş okulgan bolsa zır okulgan bolsa bu şekilde. Şunun için deyimiz mudarita ekeledin mutekellim için ekelu deyimiz. Ekelu. Kaysa hocam da ekelu asli. Asislimu ekelu. Efalu ölçümü de. Ekdet işkidane hem zibriyatı kepka kaçka deyimiz ekelu deyimiz. Kaysa emdi emene şundak o emene. Bunun asislimu emene yu'minu. Emene şundak o emene yu'minu. Emene. Bir adamı işki tane hemiz bir adet yapıp kaldı. İkincisini met gözgertuk. Emene oldu. Hem de bunun mutekellim muzari'ta. U'minu esli. U'minu şundak o. U'minu. Hem de bir adet işki tane hemiz bir adet yapıp kaldı. Ama birincisinin hareketi kanda peş. Hem de bu peşke münasip boğan, peşin cinsinden boğan harfi met gözgertimiz. Ne buldu? U'minu oldu. Şu u'minu esisli mi? U'minu. Hem de bunun mesleri iman çıkıldı. Bunun esnesi ne olsa? İman esli. İman. Şikadan hemze bir yedik yap kaldı. Ama bununki birinci hemze, beşilik hemze zır oğa çıka, zırgı münasip halette iman deyip yavulen keltürümüz. Onu mu şunu okuşurken? Beşinci kaide İzâ tatarrafetil vav ba'de kesrin kulübet ya deydi. Eğer vo, bu kesel harip, yani vo zirdin kin kese, zirdin kin ahırda kese, ila tatarrafet ahırda kese, ba'de kesin zirdin kin yağız gertin. Mesela, deydu, mesela, da'a, esnesini mu? Da'a ve. Bunun da isim payı kadar çıkıdı. Ad-da'i. Bu, kene bir adı vo yağız gertin. Dese, esnesi vo bu. Da'a-da'i. Bun, ad-da'i hu asli, ad-da'i hu. Hem de bu, bu tatarrafa deyin. Şu ahirde geldi, şu dakla zirdin kim geldi. Da'i hu, da'i hu. Aynı mı zir? Demek bu ahirde zirdin kim kesin mi göz getirdiniz? Ya göz getirdiniz. Ne oldu? Ad-da'i oldu. Kaydı şu. Eğer bu zirdin kim ahirde kese, ya göz getirdiniz, ad-da'i deyin. Şu an bunun esas ne mi? Ad-da'i hu. Raci degen yokuşuqan esesimu er-raci vu. Bu vu ahırda zirdin kin kekelik için yağız gertlik. Bu kaide. Altıncısı, eğer vu sakin halette zirdin kin kese yağız gertlik. Eğer vu sakin halette zirdin kin. Mahu altıncısı, buna nemelen karısı yok. Fakat bu ahirdeki ilişkiden kadar. Oturduk yazımın neydi yazımın? Bu sakinlik haleti zirnin kepkasa ne göz getirildi? Ya göz getirildi. Mesela mizan. Mizanın esnesi ne olsa miuzan. Ne mi üçüncü ki bu? Vezaneden çıkan gibi. Vezane. Bu bu esli. Bu anda oğandaki miuzan buluş gerek. Miuzan. Bu ile. Hem de bu miuzan desek bu sukun zirdinkin geldi. Yani mimkanda zir. Bu sukun zirdin kin kes kana kalattık, yağız getirttik. Şunun için ne oldu? Mizan oldu deyimiz. Mi'at mı şunun kokuşuğun? Mi'at esli. Mi'at. A'da ya'udun çıkan gel. Esası a'vada. Şunun için vo babiyada mi'at bölüş gerek. Ama bu vo sukun zirdin kin keske ne göz getirttik? Yağız getirttik. Mi'at oldu deyimiz. Yedincisi, eğer vo ya ki ya İsmi failinin ayin olup kese. Yani failun diyen ölçemdeki ismi failinin ayinin beraber de bu ya ki ne mi kepkasa? Ya kepkasa bu ve ya ne mi gözgertildi? Hemzi gözgertildi. Mesela kale esisli mu kevele. Bunu failun ölçümü de failun ölçümü de ismi failin kasanı bulduk. Kavilun bulduk. Kavilun. Kavilun, hem de bu kailun, pailun diyen bu ölçemden aynının beraber de harfede ne mi geldi? Vu geldi. Del muşun ondak, pailun diyen ölçemde aynının beraber de vu kepkasını mı gözgertimiz? Hemzi gözgertimiz. Ne buldu? Kailun buldu. Kaydı şu. Eğer vu ya ki ya, failun ölçemdeki ism pailunun aynının beraber de kepkasa,
vo va ya nima o'zgartirildi? Hamza o'zgartirildi. Masalan, qoilun deganga o'xshagan. Asl nima? Qofilun. Va ba'i'un deganga o'xshagan asl nima? Ba'i'un. Ba'i'un asl ba'ya'dan chiqqan fa'ilun o'lchimida ba'i'un chiqdi. Endi bu qoida, mush qoidaga asosan fa'ilun o'lchimida chiqqan ismi fa'ilning aynan barobarlikki harfi nima bo'ldi? Ya bo'lib qoldi. Shuning uchun nima o'zgartiramiz? Hamza o'zgartiramiz, nima bo'ldi? Ba'i'un bo'ldi. 8-si idajtama'at vav va ya va kanat ula minhuma sakina. Endi vav bilan ya yug'lishib qalsa. Mayli uning qaysi beshlikasi ikkisi yug'lishib qalsa, va kanatil ula minhuma sakina. Endi birinchisining bo'lib qalsa, sakin bo'lib qalsa, vo yog'i o'zgartildi. Endi voni yog'i o'zgarsak, qishda ya bilan yug'lashgan shundaymi bu? Ikki dona ya ulab qoldi, qana qilamiz? Idg'om qilamiz. Masalan, tova tova asl nima tova ya bunundan qana chiqdi masdar tov tovyun chiqdi ta'rid o'lchimida tov yun chiqdi endi bu yerda vov bilan ya qana qildi yug'lishib qoldi bir yerda kelib qoldi buning ikkisining birinchisi qanda sakin tov yun ya'ni vo qanda sakin endi biz buni vo nima o'zgartiramiz ya o'zgartiramiz ikki dona bir yakab qoldi buni qanday qilamiz idg'om qilamiz shunda nima bo'ldi payyun bo'ldi shunga idajtama vo va ya vo bilan ya bir yakab qolsa uning birinchisi sukun bo'lib qolsa qulibatil vo va ya an vo dug'imat fil ya vo ya o'zgartiriladi va ya idg'om qilinadi masalan payyun deganga o'xshagan asl nima payyun mayyitun deganga o'xshagan asl nima mayyitun mayyitun maf'ilun o'lchimida bu yerda vov bilan ya qana qildi bir ya kelib qoldi buning birinchisi bo'lgan ya qanda sokin buning vovni qana qilamiz ya o'zgartiramiz ikki dona ya bir ya kelib qoldi mayyitun bo'ldi mushuning o'xshash jayyidun sayyidun mucho mushuningga o'xshash shunga o'xshash endi oxirgi qoida al mizan la yura'il i'lal val idgham val ibdal endi biz yuqorida İ'lanın qaydasını düşündük, ibdalın qaydasını düşündük. Endi biz bir sözünü qılıqqa ölçəmgə salmaqçı bolsaq, onun hazırqı biz köygən halatı ilə ölçəmgə salamdıq, yəki bunu əsli halatı qaytırıb ölçəmgə salamdıq desə, biz bunu əsli ölçəmgə qaytırıb çox ölçəmgə salamız. Məsələn, qalə desə, bunun ölçümü palə deməyimiz, bunun əsası qəvələ, muş ölçəmgə əsasən pəələ deyimiz. Deydu, mizan, ölçəm, rəay qınmaydı İ'lalğa, idğamğa, va cho ibdalga riay qilmaydi. Shuning uchun o'lchaydi so'zlarni, so'zning o'lchinadi so'zlar uningki asli e'tibori bo'yicha, asli e'tibori bo'yicha o'lchinadi, uning tashqi ko'rinishiga qanday qilmaydi, qaramaydi. Masalan, i'lonning misoli qoma, qola, xofa. Buning o'lchimi nima desa, buning asli qavama, qavala. Shuning buning uchun o'lchimi nima deymiz? Fa'ala deymiz. Ba'a, əsisi bəya'a, əsisi boyunca bunu pə'alə ölçümədə deyimiz. Xafa, əsisi xəvifə, əsisi boyunca bunun ölçümü pə'ilə deyimiz. Tala, əsisi tavula, əsli ölçümü boyunca pə'ulə ölçəmdə deyimiz. Sa'animu, əsisi sa'aya, şu ölçəm boyunca pə'alə deyimiz. Bunu şu boyunca. İlğam durmuşunda, məsələ, həccə, fərrə, bunun ölçümü nəmə olsa, həccənin əsisi həcəcə. İki hər bir onu oxşar şərb bir yerdə kəp qalanlıq üçün idğam qıldıq. Amma biz bunu ölçəm qısağın vaxtımızda bu idğamı yişib tutub salamız. Məsələn, qədda desək, əsli ismi ədədə. Qayıs ölçəmdə? Pəalə ölçəmdə. Pəllə deyib bunda qımayımız. Fərrə, fərərə, pəalə ölçəmdə. Muşunun qoxşuğan. Yəni, yişimiz. İbdal da muşunun qoxşuğan. Məsələn, istabərə dedik şundağı. Bir yerdəki tanın əsli ismi idi, kiçik, tə. Əndi biz bunu ölçəm qısağın vaxtımızda ölçümü demə çox tənəkələn doqsu yox əsli bu günkü ölçəyimiz yəni istabaranın əslisi istabarati şunun üçün bunun ölçümü iftalə kiçik təvlən kirdi əsli bu günkü istarabam şunun oxşuğan izdəhərəm üçün şunun oxşuğan iftalə ölçəmirin ölçümüdür demək mel i'lal olsun mel idğam olsun mel ibdal olsun biz mizanğa yəni ölçəm qısağa vaxtımızda əsliyi qaytırıb durub qana qılımız salımız bu da olsa vaxtlaşlar Bugünkü dərsimiz müşahidə axırlaşdı.
Bunun axırı könükmə verilgən sizlər işləyisilə, könükmə işləş usulü biz ilgirki saatdə çöndürgən oxşuğan doğru cavabını tallayısilə. Məsələn, birincisi də təğiru harfin bi harfin axır lil münasibə fin nutqi. Nutqda tələffüz qılışda münasib bölüşü üçün bir hərfini yeni bir hərf almaşdırış. Əlif, i'lal dəb atılıdır. Bə, ibdal dəb atılıdır. Qaysı doğru? Doğrusunu tallayısilə. Muşu büyük işləyisilə. Onda bu arkadaşlar bugünkü dərsimiz bir şeye daxillaşdı. Kilər ki saatlik dərsimizi görüşəyli. Selamun aleyküm.